Azərbaycan filmləri noyabrın 8-dən 12-sinə dək İstanbulda keçirilən 1-ci Korkut Ata Türk Dünyası Beynəlxalq Film Festivalında geniş təmsil olunub. Tədbir çərçivəsində keçirilən mükafatlandırma mərasimində Türk mədəniyyəti və incəsənətinin inkişafına verdiyi töhfələrə görə Bakı Media Mərkəzinin prezidenti Arzu xanım Əliyevəyə şərəf mükafatı təqdim edilib. Mükafatı Türkiyənin Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy təqdim edib. Arzu xanım Əliyeva Bakı Media Mərkəzini bu yüksək mükafata layiq gördüklərinə görə festival rəhbərliyinə təşəkkürünü bildirib. Azərbaycandan ən xoş arzuları sizə çatdırıram. Bu yüksək mənim üçün böyük şərəfdir. Buna görə sizə dərin təşəkkürümü bildirirəm. Festivalda təqdim olunan Biz filmi Qarabağ zəfərinə həsr olunub. Türk dünyası Azərbaycana bir daha öz dəstəyini göstərir. Yaşasın Türkiyə-Azərbaycan birliyi, Qarabağ Azərbaycan. Türkiyənin Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə keçirilən festivala ölkəmizlə yanaşı Türkiyə, Qazaxıstan, Özbəkistan və Qırğızıstandan 100-dən artıq kinematoqrafçı, ümumilikdə isə 1000-dən çox qonaq qatılıb. Azərbaycanın milli film sənayesinin də geniş təmsil olunduğu tədbirdə ölkəmizdə audiovizual məhsulların istehsalı sahəsində aparıcı mövqeyə sahib Bakı Media Mərkəzinin Miras, Sonuncu və Biz filmləri festivalın geniş auditoriyasına təqdim edilib. Bizim Qarabağ müharibəsinə, Qarabağ zəfərinə həsr olunmuş filmimiz deməli, festivalın final günündə tamaşaçılara təqdim olundu. O bizim üçün xüsusi bir önəmdir və xüsusi bir qürurdur. Biz filminin müəllifi və rejissoru mənəm. Biz filmi Qarabağ müharibəsində fenomenə çevrilən videoların müəlliflərini həsr olunub və eyni zamanda sadə insanların dili ilə müharibədə Azərbaycan xalqının keçirdiyi hisslərdən danışan bir filmdir. Türk dövlətlərinin istehsalı olan 40-dan artıq filmin nümayiş etdirildiyi festivalın əsas məqsədlərindən biri ortaq audiovizual məkan yaratmaq və Türk dünyasının bu məkana inteqrasiyasına töhfə verməkdir. Korkut Ata Festivalının gələcəkdə Türk dünyasının əsas kino tədbirinə çevrilməsi, bu proses çərçivəsində Türk Dünyası Kino Birliyinin yaradılması, həmçinin Türkiyə və Azərbaycan tərəfinin təklifinə əsasən növbəti Korkut Ata Türk Dünyası Film Festivalının Türk dilli ölkələrin müxtəlif şəhərlərində, o cümlədən Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşa şəhərində keçirilməsi nəzərdə tutulur. Festival çərçivəsində Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan və Qırğızıstanın mədəniyyət nazirlərinin iştirakı ilə birgə bəyanat imzalanıb. Bəyanatda Korkut Ata Türk Dünyası Film Festivalının gələcəkdə qeyd olunan ölkələr tərəfindən davamlı olaraq keçirilməsi, sözü gedən Türk dövlətləri arasında kino sahəsində əməkdaşlığın inkişaf etdirilməsi, o cümlədən kino sənayesinə dəstək göstərən birgə fondun yaradılması, müştərək filmlərin çəkilməsi, təhsillə əlaqədar ortaq layihələrin həyata keçirilməsi kimi məsələlər nəzərdə tutulur. Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimov festivalın keçirilməsinə görə Türkiyə dövlətinə təşəkkürünü bildirib. Qeyd edib ki, 2023-cü ildə təşkil olunacaq festival Azərbaycanın mədəniyyət paytaxtı Şuşada keçiriləcək. Şuşa eyni zamanda Türk dünyasının 2023-cü il paytaxtı elan ediləcək. Bununla bağlı qərar gələn tabi olunacaq. Amma biz bunu gözləmədən artıq 2023-cü ildə Korkut Ata Film Festivalının ev sahibli etməyə artıq təklifimizi verdik və bu təsbit olundu. Eyni zamanda protokolda çox önəmli Türk filmlərinin birgə fondun yaradılması məsələsi nəzərdə tutulur. Birgə kino çəkilişləri məsələsi var və treyninglərin, təlim və tədris məsələləri də əks olunubdur və beləliklə də bu sahədə çalışan insanların birgə təcrübə mübadiləsi aparılması və öyrənilməsi məsələsidir.
Mərasimdə çıxış edən Türkiyənin Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy festivalın 2023-cü ildə Azərbaycan tərəfindən Şuşada, sonra da digər ölkələrdə keçirilməsi ilə bağlı qərarın önəmini vurğulayıb. Sonra digər mükafatlar və Biz filmi təqdim olunub. Ən yaxşı bədii film mükafatı Azərbaycan filminə verilib. Hilal Baydarovun Səpələnmiş Ölümlər Arasında filmi ən yaxşı bədii film seçilib.